Səhər saat 8-ə qalıb qalxmışam. Çox möhtəşəmdir. Rifnə Xəqan dayı sağ olsunlar məni maşına aldılar. Səhər saat 8-ə qalıb qalxmışam. Gecə peçə oduna atmamışam, amma o qədər qalın geyinmişəm ki, qat-qat soyuğu da hiss eləməmişəm. Əla oldu. İndi bugün termal göllərə getməyə çalışacağım. Axşam Cavad qardaş Yusuf pendir gətirmişdi. İndi şirin çay eləmişəm. Dadı çox möhtəşəmdir. Antivirə alıyor. Saat onun yarısıdır. Mən termal hovuzlara doğru yola çıxmışam qaldığım yerdən. Beşməşğum ağrı idi, qoydum. Sağ olsunlar mənə belə möhkəm bir klokdan beşməşğum düzəltdilər. Az bir əşya götürmüşəm. Sadəcə problemli məsələ oldu ki, dünən şəlaləyə çıxarkən sol ayağımın arxa topuq nahiyəsini incitmişəm. Dəynəyin dəstəyi ilə getməyə çalışıram. 6-7 kilometrdə yol getməliyəm, çaylaq bir yol. Görək necə olur. Ümid edirəm ki, gedib çata bilərəm, yəni topuğum çox da incitməz. Deməli, Vaqiflə Xəqan dayı sağ olsunlar məni maşına aldılar Livaya. Yolun bir hissəsini onlarla gezdik, çox sağ olun. Gedəcəm, ondan sonra da qalan bir hissəsində piyada gedəcəm. Mağadan düşən orada. Keçirək də yoldaşda keçir. Mən də çiçəkdim, qağılım dedim. Baba, Salamat qalın, sağ olun. Ya Allah, yola devam. Aha. Orada bir ev olacaq. Aha. Evin yanına keçib gene gideceksin şeye. Ha, gedəcəm hələ. Çayıqlarla gidip dağını göreceksin. Aha. Yanıyla gedişən, evlərə çatdın, Aha. evlərdən bir 500 metrədə körpülərdən keçib hamama. Ha, ya. Bax, istəsən evdə qala bilərsən. Aha. 3-4 yaxınlaşınca orada göreceksin. Ha, ya. Yoldaş olacaq. Ya, çox sağ olun, var olun. Mənə yolu da tərif elədilər. İndi qalan hissəni tək başıma gedəcəm. Sağ olsunlar, həqiqətən qax cəmaatı çox mehriban, yardımsevər cəmaatdır. Məni maşına aldılar, gətirdilər. Yolun bir hissəsi maşınla gəldim. Bu topuğum biraz sancılanırdı ya, bu çox əla oldu. Heç yolda da sərhəd məntəqəsində əsgərlər yoxladılar. Yerli cəmaat deyilsilsə, yəni iri sulu şəxsiyyət vəsiqəniz üstünüzdə olsun. Çünki qeydiyyat aparırlar, sonra buraxırlar.